şəffaflıq, korrupsiya, rüşvətxorluqla mübarizə öz nəticələrini verməkdədir. Digər məmur bu çirkəbə bulaşarsa, cəza çox sərt olacaq. 20 ildir hakimiyyət kürsüsündə əyləşən Prezident İlham Əliyev çıxışlarında korrupsiya ilə mübarizə apardığını deyir. O düşünür ki, əyri yola düşən məmurlarla ciddi mübarizə aparmaq lazımdır. Ziddiyyət budur ki, nəinki Prezident, hətta onun ailəsinin adı həm yerli, həm də beynəlxalq korrupsiya qalmaqallarına qarışıb. Zaman-zaman gündəmi zəbt edən, Əliyevləri məşhurlaşdıran beynəlxalq qalmaqallar hansılardır? İlham Əliyevin adı Praga piratı kimi tanınan çex biznesmen Viktor Kojandan rüşvət götürməkdə çəkilərkən o hələ prezident deyildi. 2001-ci ildə atası Heydər Əliyev Azərbaycana, o isə dövlət neft şirkətinə rəhbərlik edirdi. Çex biznesmeni Viktor Kojandan Azərbaycana cəlb edən dövlət neft şirkətinə olan marağı idi. Avropa İttifaqının o dövrki hesabatlarından bəlli olur ki, Kojandan Sokarı rüşvətlə ucuz alıb baha satmaq istəyirdi. Bakı Tədqiqatlar İnstitutu yazır ki, Kojandan yatırımcıları bu layihəyə inandıra bilib. Əvvəlcə 150 milyon dollar, sonrası ABŞ-lı yatırımcılardan 450 milyon dollar da cəlb edib. Amma Azərbaycan tərəfi Sokarın özəlləşdirilməsini dayandırıb. Bu halda investorlar pul itirdiyi üçün Kojandan məhkəməyə verib. Bloomberg agentliyi yazır ki, illərlə davam edən ABŞ Kojandan-a qarşı məhkəmə işində Kojandan Azərbaycanlı məmurlara 11 milyon dollar rüşvət verdiyi üzə çıxıb. Kojandan bildirir ki, investorların da rüşvət məsələsindən xəbərləri olub. Fortune jurnalı yazır ki, Kojandan inanırdı ki, ideyası reallaşa bilər. Kojandan Fortune jurnalına dediklərindən. Sadəcə yerli məmurlar rüşvətləri götürürdülər, amma heç nə etmirdilər. Bu hadisə illərlə gündəmdə qalsa da, Azərbaycanda prezident ailəsi bunu nə təksib edib, nə də təsdiq edib. Cəmiyyət, parlament nümayəndələri də oxşar reaksiya göstəriblər. Azərbaycanın ABŞ-dakı baş konsulu Elin Süleymanov o dövrdə korrupsiya ilə bağlı deyilənləri təkzib edib. Transparency International Beynəlxalq Şəffaflıq Təşkilatının 2007-ci il indeksinə görə Azərbaycan 179 ölkə arasında 150-ci olub. Hər bir ölkədə, hər bir cəmiyyətdə korrupsiya var. Ancaq əsas məsələ onun dərəcəsidir və onun əhatə dairəsidir. 2010-cu ildə Washington Post Prezident İlham Əliyevin oğlu Heydər Əliyevin hələ məktəbliykən Dubayda bahalı mülklərə sahib olduğunu üzə çıxarmışdı. Araşdırmada 11 yaşlı Heydərin dəyəri 44 milyon dollar olan 9 mülkündən bəhs edilirdi. Bundan başqa Dubayda Əliyevlər ailəsi ilə eyni ad daşıyan şəxslərə məxsus 75 milyon dollarlıq mülklər daşkarlanmışdı. Bizə bir yazığı gələn olsun da desin ki, heç olmasa bunlara bir köpək darıqır, yaxşısınlar bir tərəfə. Bu sərvət Azərbaycan vətəndaşının 10 min illik əmək haqqına bərabər idi. İllik maaşı 228 min dollar olan prezident bu mülkləri ala bilmək üçün 328 il işləməli idi. Həmin dönəm Azadlıq Radiosu Prezident Administrasiyası, habelə o vaxt Əliyevin kürəkəni olan Emin Ağalarova sorğu ünvanlasa da, onlar suallara cavab verməyəcəklərini bildirmişdilər. Ölkədə 300-dən çox leykemiya xəstəliyinə tutulmuş xəstə uşaq var. 300 nəfər. Və bunların xaricdə tam müalicə olunması üçün 7 milyon dollar pul lazımdır, o pul tapılmır. 2016-cı ildə üzə çıxarılan zəngin siyasətçilər və məşhur insanların ofşor hesablarını ifşa edən bu sənədlərdə Prezident Əliyevin ailəsi ilə bağlı 5 araşdırma mövcuddur. Əliyevlərin gizli mədən imperiyası. Əliyevlər Qırğızstanda 5 qızıl mədən axtarır. Azərbaycanı idarə edən ailənin gizli sərvət imperiyası. Azərbaycanın birinci ailəsinin Londonda şəxsi anklavı. Azərbaycan xalqı Əliyevlərin uğursuz mədən imperiyasını xilas etdi. Panama araşdırmalarından sonra bir çox ölkələrdə itirazlar keçirilir. Vətəndaşlar adları korrupsiya dahalanan məmurlardan hesabat tələb edirdilər. O dönəm Azərbaycandakı reaksiya belə idi. Yəqin ki, prezidentin haradasa neysə olmalı. Boy, boş şairədir. İtiraz eləmirik. Ancaq xalq dolanmalıdır. Çox söz deyirlər, adam ara sözünə baxmaz. Çalışır, o bir nəfərdir, biz çoxuq. 2017-ci ilin aprelində Maltalı jurnalist Daphne Caruana Galizyanın araşdırmalarında Prezident ailəsi, Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov və Sokar rəsmilərinin adı hallanırdı. Daphne əsasən Malta və digər ölkələrdəki korrupsiya araşdırmaları ilə tanınırdı. Onun yaydığı sənəddə Prezident İlham Əliyevin ailə üzvlərinin Malta baş nazirinin yoldaşına məxsus şirkətə 1 milyon ABŞ dolları köçürdüyü məlum olmuşdu. Araşdırmanın yayımlandığı il maşınına bomba yerləşdirilən jurnalist ölür, amma onun başladığı iş dayandırılmır. 18 müxtəlif təşkilatı təmsil edən jurnalistlər müvafiq araşdırmalar davam etdirirlər. Nəticədə, Azərbaycan hakimiyyətinin Maltada aktiv istifadə etdiyi Pilatus Bankının fəaliyyəti dayandırılır. Məlum olur ki, bankın 150 müştərisinin əsas hissəsi Azərbaycanlı şirkət və şəxslərdir. Malta rəsmiləri korrupsiya iddialarını təkzib edib, amma bu onları istintaq və məhkəmədən xilas etməyib.
Malta'da böyük səs-küyə səbəb olan bu hadisə Azərbaycanda yenə sükutla qarşılanıb. Qalmaqala səssiz qalan Prezident İlham Əliyev bir il sonra erkən prezident seçkilərinə gedib. Təkcə Sokar bu barədə təksib verib. Bu qalmaqalın Azərbaycanla əlaqəsi yoxdur. Bu cür ehtimallar Sokar Trading'in Azərbaycanın adından Malta'da strateji əhəmiyyətli enerji layihəsində iştirak etməməsi səbəbindən edilib. Sokar Trading'in istintaqa heç bir aidiyyəti yoxdur. 2021-ci ildə Beynəlxalq Jurnalistlər Konsorsiumu Pandora Sənədləri adlı geniş miqyaslı araşdırmasında Prezident İlham Əliyev və ailəsinin Böyük Britaniyada 700 milyon dollarlıq 17 mülkünün olduğunu ortaya çıxarıb. Həmçinin oğul Heydərin Londonda 44,7 milyon dollarlıq mənzilləri olduğu məlum olub. Araşdırmadan 4 gün sonra İtaliyanın La Repubblica qəzetinə danışan İlham Əliyev bunları deyib. Prezident seçiləndə mən kasıb insan deyildim. Sənədlərdə nə yazılıbsa, səmmi desəm mən onları oxumamışam. Mənə məlumat verildi və orada ola bilsin 5% həqiqətdir. Qalanı isə yalandır. Bu faktlar Azərbaycanın son 20 illik prezidentinin adının keçdiyi beynəlxalq qalmaqalların yalnız bir qismidir. İlham Əliyev deyilənləri görməzdən gəlir, bəzən isə qərbin qarayaxması adlandırır. Beynəlxalq Şəffaflıq Təşkilatının hər il yaydığı korrupsiya qavrama indeksinə görə Azərbaycan korrupsiyanın ən yüksək olduğu ölkələr sırasındadır. İndeksdə 100 bal dövlət sektorunda korrupsiyanın olmadığını, 0 bal isə çox yüksək olduğunu göstərir. Azərbaycan cəmi bir dəfə 2017-ci ildə 30 balı keçə bilib. Ötən il isə 23 balla Azərbaycan son 10 ilin rekorduna imza atıb.